Amerika Birleşmiş Ştatları, Kanada, Almanya, Fransa, Britanya, İtalya ve Japonya liderleri Bavarya'daki Elma Ukası'nda toplaşıldılar. Büyük yetkili ülkeleri liderlerinin summitinde Avrupa Komisyonu Prezidenti Ursula von der Leyen ve Avrupa İttifakı Şurası'nın Prezidenti Charles Michel de iştirak edildiler. Zirve görüşünün esas müzakere mevzusu Ukrayna böhranıydı. Yetkililik grubuna dahil ülkeler Rusya gazının alınmasına gadaha koyulacağını elan edecekler. Bu barada Reuters agentliği Amerika Birleşmiş Devletleri Prezidenti Joe Biden'e istinaden mevzu yayıp, Britanya hükümetinden ise bildirilir ki bu mehdudiyetler yeni hasil ve emal edilmiş gazının ithalına şamil edilecek. Birleşmiş Krallık'ın hükümet başçısı Boris Johnson'un büyük yetkililik hemkarlarını mehdudiyetlere koşulmaya çağıracağı gözlenilir. Ukrayna'nın Harici İşler Naziri Dmitri Kuleba da dünyada liderlerin Rusya'ya karşı sanksiyonları sertleştirmeye ve Kiev'i daha güçlü silahlarla tehdit etmeye çağırıp. Rusya Müdafiye Naziri Sergey Shoigu Ukrayna'da seferdedir. Nazirliğin məlumatına görə, Rusya qruplarının komanda məntəqələrində Shoigu komandirlərin hazırki vəziyyət və Rusya silahlı qüvvələrinin əsas əməliyyat bölgələrindəki hərəkətləri haqqında məruzələrini dinləyib. Nazirin dəqiq hansı bölgəyə gəldiyi barədə məlumat verilmir. Shoigunun döyüşlərdə fərqlənən hərbiçiləri mükafatlandırdığı qeyd olunur. Xavər Əliyeva, Rauf Məmmədov, ASTV Xəbər.